Dörd kənddən bağlı məsələsi ki, həll olunubmuş. Çünki ermənilər hətta deyirlər ki, bir hissəsi deyir ki, Paşinyan xəritəni qoyub ki, bala yoxdur da, bizdə deyil bu, qaytarmalıyıq, əks halda müharibə olacaq. Amma müharibə və revanşizm istəyindən çıxış edən ermənilər də vardır. Paşinyanın açıqlaması kifayət qədər diplomatik açıqlamaydı. Bəli, konstruktiv görünür. Yəni, həm də diplomatik idi, adam öyrənib də 6 ilə. Yəni, bu adam o açıqlamadan nə çıxırdı? Deyir, o kəndlər bizimdimi ki, biz qaytarıb ya qaytarmıq? Zaten əvvəldən olmayıb. Yəni, bizim nə coğrafiyamızda yoxdur, nə xəritəmizdə yoxdur. Sadəcə doğrudan doğra 90-cı illərin 1-ci Qarabağ savaşı, Azərbaycan-Ermənistan münaqişəsi zamanı bu döyüşlərin getdiyi bölgə olub və sonradan da neytral bölgə kimi qalıb da. Yəni orada demək olar ki, heç əhali də yaşamayıb axı. İndi bəzi məlumatlara görə artıq Ermənistan tərəfindən verilən məlumatlara görə bizimkilər gec hər şey hazır olandan sonra məlumat verir və mən yeri gəlmişkən bunu doğru sayıram. Belənə görə artıq iki kənddə bizimkilər artıq oradadılar. Yəni heç bir problemsiz, zatsız. Çünki orada insan yaşayır, erməni yaşamır. Kəndlərin birində deyilənə görə 12 nəfər yaşayır. Erməni mətbuatında gördüm, bilmirəm nə qədər həqiqətdir. Yəni orada insan da yaşamır da. Sən nəyi təhvil verirsən, kimə təhvil verirsən, nəyinirsən və demarkasiya delimitasiyanın da o bölgədən başlanmasını yəqin ki Azərbaycan israr eləyir və Ermənistan tərəfi də bunu qəbul eləyir. Və Azərbaycan prezidentinin və Azərbaycanın Milli Məclisinin sədrinin də ardı-ardına verdiyi açıqlamalar ki, deməli sülhün lap belə daha bir addımlığında, yarım addımlığındayıq, çox böyük şərait var. Prezident İlham Əliyev də bununla bağlı açıqlama verdi və bundan sonra da hörmətli sahibə xanım İsveçrə səfəri zamanı bilirsiniz ki, Ermənistan Milli Parlamenti spikeri ilə görüşdü. Ondan sonra da açıqlama verdi ki, heç vaxt olmadığı qədər yaxınıq. Yəni mən Azərbaycan tərəfinin Azərbaycan rəsmilərinin ifadə seçimində çox sözün yaxşı mənasında xəsis davrandığını görürük. Biz çox zaman erməni mətbuatından alırıq bəzi məlumatları. Amma belə deyilirsə, bu elə-belə deyil də, yəqin ki, artıq bir çox prinsipial məsələlər artıq razılaşdırılıb və demarkasiya ilə delimitasiyanın da oradan başlanması artıq onu deməyə əsas verir ki, dörd kənd məsələsi həllini tapıb.